Kanalesa baxırsınız, Həyat Tərzi efirdədir. Sevdim səni, ay sevgilim. Diş ətini müalicə etdikdə o terapiyanı bir ildə ikinci dəfə etmək olmaz. Bəs nə deyim, nə deyim, nə istəyirsən de. Onların borcu idi gəlin mənim yanında olmaq. Get, gəl, get, gəl, get, mən istəyirəm. Mən necə havalaya bilərəm onu? Kızı aldın, uttun, ne bilirsən, necə ev təmizləyir, yeməklər. Materialımız cekpot olmuş, hala ne bilirəm.